Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Xüsusi karantin rejiminin müddətinin uzadılması və bəzi məhdudiyyətlərin aradan qaldırılması ilə bağlı tədbirlər barədə Nazirlər Kabinetinin 2021-ci il 26 may tarixli qərarında dəyişiklik edilib. Bununla bağlı Baş Nazir Əli Əsədov qərar imzalayıb. Dəyişikliyə əsasən şənlik mərasimlərinin COVID-19 pasportu olmadan 50 nəfər iştirakçı ilə keçirilməsi qadağan olunub. Bu qərar sentyabrın 1-dən qüvvəyə minir.